Bəli, əziz tamaşaçılar, işğaldan azad etdiyimiz torpaqlar gözəlləşir, abadlaşır, yenidən qurma işləri sürətlə davam edir və elə enerji təchizatı ilə bərpa olur. Dünən Azərenerjinin mətbuat xidmətinin rəhbəri də bizim qonağımız idi. O qeyd elədi artıq bütün Qarabağ demək olar ki, nura qərq olub və son işlər Ağdamda qalmışdı ki, hansı ki onlar da artıq yekunlaşmaq üzrədir. İki əsas yarım istansiya tikilib orada, Ağdam 1, Ağdam 2 yarım istansiyası və regional idarə etmə mərkəzi yaradılıb. Nə məqsədlər? Əlbəttə ki, əsas məqsəd ondan ibarətdir ki, düşmənin viran qoyduğu o Ağdam, hansı ki, hər tərəfi minadır, ora işıq gəlsin, ora nur gəlsin və bununla bağlı əsas tədbirlər görülür. Çox yaxında sözü gedən yarım istansiyaların açılışı da gözlənilir. Proses nə cür gedir, gəlin tanışıq. Ağdam rayonunun Azərbaycanın ümumi enerji sisteminə qoşulması, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi məqsədi ilə Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Azərenerji tərəfindən iki yerdə 110, 35, 10 kilovatlıq Ağdam 1 və Ağdam 2 yarım stansiyaları tikilir. Digər rayonlardan fərqli olaraq burada iki yerdə 110 kilovatlıq yarım stansiyaların tikilməsi Ağdam rayonunun ərazisinin böyük olması və rayonda iri həcmli layihələrin nəzərdə tutulması ilə bağlıdır. Artıq iki yarım stansiya və regional idarə etmə mərkəzində işlər yekunlaşır. Çox sevindirici hadisədir ki, əlamətlər hadisədir ki, bugün biz qeyd edə bilərik ki, artıq yarım stansiyalar qrafikdən qabaqlama rejimində icra olunmuşdur, tikilmişdir və Ağdama 27 ildən sonra ilk dəfə olaraq Ağdam şəhərinə biz işıq çəkə bildik. Bundan sonra Ağdamı ümumiyyətlə Qarabağı biz cənnətə çevirəcəyik. Ağdam 1 yarım stansiyası rayon mərkəzinin girişində keçmiş avtovağzalın yanında. Ağdam 2 yarım stansiyası isə rayonun Əsgərana yaxın Şeyli kəndi istiqamətində inşa edilir. Quraşdırılan avadanlıqların hamısı müasir standartlara cavab verir. Yəni mikroprosesor əsaslı avadanlıqlardır. Ağdam 1 və Ağdam 2 yarım stansiyaları SCADA dispetçer idarə etmə sisteminə tam inteqrasiya olunacaq. Nəinki Ağdamın, bütövlükdə Qarabağda tikilən bütün yarım stansiyaların, elektrik stansiyalarının ötürmə xətlərinin hamısının idarə etməsini təşkil edəcək avtomatik idarə etmə mərkəzi tikilir. Burada yeni nəsil ən müasir texnologiyalardan istifadə olunub və rəqəmsal avtomatik idarə etmə mərkəzi vasitəsilə bütün açıq qoşulma əməliyyatları və digər bütün lazımi tədbirlər hamısı burada avtomatik şəraitdə həyata keçiriləcək. Ağdam 1 yarım stansiyasının ərazisində avtomatik idarə etmə mərkəzi ilə yanaşı Azərenerjinin Qarabağın regional xüsusi təyinatlı maşın mexanizmlərinin nəqliyyat sahəsi, texnika və avadanlıqlarının təmiri sahələri də tikilir və bütün işlər yaxın müddətdə yekunlaşdırılacaq. Bilurə Mikayılı, Telesəhər.